Şaki samimi gebele göre teşekkür ederek. Ne güzel yer, ne çok güzel şehir. I'm very happy to have had a chance to come today to Shaki. This is part of my trying to learn more about Azerbaijan. This is the first time I've traveled in Azerbaijan with my wife, who just arrived a week ago. I'm really impressed, obviously, with this building, which is a great treasure. I've had a chance to sample some of the food. I've had petit. We had it was very useful to sort of see how people have been working on maintaining things, and I think one of the translation. Mən Şəki ilə tanış olmaq fürsəti imkanına görə çox şadam və burada əsas məqsəd mənim Azərbaycanla və Azərbaycanın bölgələri ilə daha yaxından tanış olmaq istəyimdir. Mən birinci dəfədir ki, Azərbaycanın bölgəsinə öz həyat yoldaşımla, xanımımla səfər eləyirəm və xanımım bir həftə bundan əvvəl ölkəyə gəlmişdir. Mən həm Azərbaycan, həm dünya incəsənətinin incilərindən olan Şəki Xan Sarayı ilə indicə tanış olmuşam. Eyni zamanda sizin mətbəxinizin əsas, belə deyək, yeməklərindən olan pitin də dadına baxmaq fürsətim olmuşdur. Və qeyd eləmək istəyirəm ki, incəsənət nümunələrinin irsinin qorunub saxlanılması və gələcək nəslə ötürülməsi vacibdir. I'm really pleased and very thankful for the help of the executive committee, the EXCOM, for setting up today's trip, the help they gave us, to Zamina Khanum for guiding me around this part of the city and helping me find out about it, to people such as Yagut Khanum, who runs the museum and is trying to sort of maintain part of the history, to people like Janab Hussein, who are working on maintaining the Shebaka and passing this art on down to the next generation. Mən fürsətdən istifadə eləyərək bizim səfərimizin baş tutmasında zəhməti keçən bütün şəxslərə, başda icra hakimiyyətinin başçısı olmaqla cənab Elxan Usubov və onun humanitar məsələlər üzrə müavini Zərinə xanıma, muzeyin rəhbəri Yaqut xanıma və şəbəkə kimi bir nadir sənət nümunəsinin gələcək nəsillərə çatdırılması üçün xidmət göstərən şəbəkə ustası Hüseynə öz minnətdarlığımı bildirmək istəyirəm. There's sort of two things I take away from this, from what I'm seeing about Azerbaijan today and Azerbaijan's place in the world today. Yəni bugünkü bütün təəssüratlarımdan məndə formalaşan qənaətləri bölüşmək istəyirəm ki, bunlardan birincisi Azərbaycanın tarixi və ikincisi də Azərbaycanın bugünkü dünyada tutduğu mövqedir. The first is with the Caravanserai, the history of Sheki as a center of the Silk Road, and the Silk Road wasn't just a sort of path through Europe and Asia. It was a center where people were making things, and the production of things was so important. And that entrepreneurship, that business sense, that creativity is something that is, I think, still important for Azerbaijan today. Yəni bunlardan birincisi mən Şərvansarayı səyahət eləyərkən, tanış olarkən məndə yaranmış təəssüratlar idi ki, bu yəni İpək yolu, tarixi İpək yolu ərəfəsində Azərbaycanın və Şəkinin də oynadığı körpü roludur. Burada söhbət yalnız Avropa və Asiyanı birləşdirən körpüdən getmir, eyni zamanda sahibkarlığın inkişafı, ticarətin inkişafı və məhsulların satılması inkişafı, istehsal və satılması və bu işlərə yaradıcı yanaşmaqdan söhbət gedir. Gelsinler de olmur böyle. Okay. The other thing that I sort of noticed that I saw here today, and I've seen this in other points, is Azerbaijanis are rightly very proud of their history, and the Khan Sarai shows that. But it's also important the work that's going on in Azerbaijan to maintain this country's history, to pass these lessons on to the next generation. The work that I saw the ladies doing with the embroidery, Janab Hussein doing with the Shebaka, and sort of making still the old ways of making things without nails and making these fantastic windows. These are being passed on, and it's an example of what I think is really important, of knowing your past and not just maintaining it, but passing those lessons on to the next generation. And I think that's something that I'm really impressed by here.
Və mən qeyd eləmək istəyirəm ki, Azərbaycanlılar çox haqlı olaraq öz tarixləri ilə qürur duyur, iftixar hissi keçirirlər və burada diqqət çəkiləsi məqam tarixin qorunması ilə yanaşı gələcək nəsillərə ötürülməsidir. Yəni istər təkəldüz, istər şəbəkə, istər digər xalq sənəti nümunələrinin yaşayıb yaradan və gələcək nəslə ötürən ustalara və digər şəxslərə təşəkkür düşür. Çünki burada bu sənətkarlıq nümunələrinin həm keçmişi öyrənmək lazımdır, həm onları qoruyub saxlamaq lazımdır, həm də eyni zamanda çox vacibdir ki, onlar gələcək nəslə çatdırılsın, ötürülsün. So I think for me as ambassador, there are two things. One is as ambassador and trying to bring Azerbaijan and the United States closer together, there are two things. One is working with Azerbaijan as it works to help rebuild the Silk Road, to help rebuild this transit route and help rebuild the creativity, the industry that was part of the Silk Road. The second is working with Azerbaijan on maintaining and learning from its history of tolerance, its history, the example it can set for so many countries in the world. And that is one of the things that I think as an ambassador I want to work on. As a father and as a husband, I'm looking forward to coming back here again with my kids and showing them this because it will be very, very impressive to them. Və mən bir səfir olaraq hər iki ölkəni daha da yaxınlaşdırmaq əsas ümdə vəzifəm bundan ibarətdir. Və bunların arasında qeyd eləmək istəyirəm ki, Azərbaycan İpək yolunun bərpası ilə məşğul olduğu bir vaxtda əsas istiqamətlərdən biri bizim göstərə biləcəyimiz köməklik və kölgəni yaxınlaşdıra biləcəyimiz istiqamətlərdən biri budur. İkincisi isə Azərbaycanın bir sıra digər ölkələr üçün nümunə ola biləcək tarixi, o cümlədən tolerantlıq tarixinin öyrənilməsi və öyrədilməsidir. Və mən həm bir ata kimi, ailə başçısı kimi, həm də həyat yoldaşı kimi mütləq bu gün əldə elədiyim, qazandığım təəssüratları da öz övladlarıma nümayiş elətdirmək üçün mütləq övladlarımı da götürüb bura bir daha səfər eləyəcəyəm. Thank you very much. If you have some questions, Sualınız varsa zəhmət olmasa. Avropa tərəfindən Azərbaycana qarşı tətbiq olunmaq istənilən sanksiyalar istəyərdik münasibətin deyərdə. Yəni doğrudanmı bu sanksiya barədə nə düşünür? I would like you to elaborate on talked about recently possible potential sanctions that may be imposed by Europe to Azerbaijan. What do you think of this issue? Well, I think in general, first of all, as far as the decision by the European Parliament, as the American ambassador, I'm not the one to really be talking about that. Yəni birinci ondan başlayım ki, mən bir Amerika Birləşmiş Ştatları səfiri olaraq Avropa Parlamentinin bəyanatı və digər müvafiq məsələlərlə bağlı mənim münasibət bildirməyim tam doğru olmaz, düzgün olmaz. But I would say, just as the American ambassador, we continue to work with Azerbaijan on many of these same things that are important for Azerbaijan's future, to help make Azerbaijan a strong, prosperous, democratic country, to help Azerbaijan be the country that Azerbaijanis want it to be. Amma Amerika səfiri olaraq biz Azərbaycanla bir sıra sahələrdə çalışırıq və burada məqsəd ondan ibarətdir ki, Azərbaycanı güclü, inkişaf tərəqqi eləyən, demokratik bir ölkəyə çevirməkdir. Yəni Azərbaycanlıların, Azərbaycan vətəndaşlarının öz ölkəsini necə görmək istəyir, biz ona nail olmaq üçün Azərbaycanla birgə işləyirik.